Qafqaz Müsəlmanları İdarəsi artıq bütün dünya parlamentlərinə, dünya ölkələrinə, beynəlxalq təşkilatlara öz bəyanatını yayır və biz də yerlərdə olan məscidlər, bölgələrdə olan məscidlər bu bəyanatı yerlərdə inanclı insanlara yayırıq və hər il olduğu kimi bu ildə Sumqayıt Şəhər Cümə Məscidində şəhər ictimaiyyəti ilə bir yerdə şəhidlərin, Xocalı şəhidlərinin ruhlarına dualar edilir. Bu günlər yad edilir. Sumqayıt Şəhər Cümə Məscidində Xocalı faciəsinə həsr olunan tədbir keçirilib. Çıxış edən Cümə Məscidinin Axundu Rauf Sərdarov Xocalı faciəsindən geniş şəkildə bəhs edib. Bildirilib ki, Xocalı faciəsi 20-ci əsrin ən dəhşətli və ən qəddarcasına törədilən xatın Xirosima faciələri ilə eyni səviyyədə durur. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni dəstələri Xankəndi şəhərində yerləşdirilən keçmiş SSR-nin 366-cı motatıcı hərbi alayının kömək ilə silahsız və köməksiz Xocalı şəhərinə hücum etdilər. Əvvəlcə şəhər dörd tərəfdən erməni qoşunları tərəfindən əhatə olunub, sonra isə Xocalıya artilleriya və ağır hərbi texnikadan güclü və amansız atəş açılıb. Az bir vaxt ərzində şəhərdə yanğın baş verib, şəhər tamamilə alova bürünüb, şəhərin müdafiəçiləri və yerli əhali buranı tərk etməyə məcbur olublar. Fevralın 26-sı səhər saat 5-ə kimi şəhər erməni işğalçıları tərəfindən zəbt edilib, bir gecənin içərisində qədim Xocalı yerlə yeksan edilib. Xocalı sakinlərinin özlərinin dilindən belə bir söz eşitdim ki, mən onlardan bir nəfər dedi ki, adətən insanlar qış vaxtı qarı xoşlayırlar, qarı sevirlər, amma biz qarı sevmirik. Deyir, ona görə ki, onlar bizə hücum edəndə bizim əlimizdə nə silah vardı, nə bir köməyimiz vardı, qalmışdıq tək, mühasirədə neçə günlər. Onlar bizə silahla, tanklarla hücum edəndə qoca, cavan, yaşlı, heç kəsə baxmayaraq hamının üstündən keçir və həmən o düm ağ olan qar qıpqırmızı rəngə boyandı, yəni qanlarla qırmızı rəngə boyandı. O da biz həmişə qarı görəndə Xocalının o günləri yadımıza düşür. Daha sonra çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyətinin nümayəndəsi Fərman Kazımov, Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Sumqayıt Şəhər filialının sədri Tərlan Hacızadə və digərləri bu faciənin törətdiyi fəsadlardan danışıblar. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.